Salam əziz izləyicilərimiz. Bugün bir uğurlu nəticəmizi daha sizinlə paylaşacağıq. Feyruz dayı bizə müraciət edərkən gözündəki bulanıq görmədən gözün qabağındakı qara nöqtələrdən şikayət edirdi. Müayinə zamanı mirvariş olduğunu aşkarladıq və əməliyyatını həyata keçirdik. Bugün növbəti kontrolunda əməliyyatdan sonra bizimlədir və öz təəssüratlarını sizinlə paylaşacaq. Mən Orucov Feyruz. Gözümdə bir 3-4 ay bundan qabaq gözümdə qara bir nöqtənin hərəkət etdiyini gördüm. Həkimlərə müraciət elədim. Mənə məsləhət bildilər ki, Gülşən xanımın qəbuluna gedim. Sağ olsun Gülşən xanım, bir ay bundan qabaq mənim gözümün, yəni içində mirvari suyunun olduğunu mənə dedi və məni cərrahiyyə yolu ilə gözümü operasiya elədi. İndi həkimin qəbuluna gəlmişəm, görməm yaxşıdır. Mən də məsləhət bilərdim ki, başqa mənə kimi xəstələr də Gülşən xanıma müraciət eləsin. Bu xəstəlik ancaq və ancaq onun gözəl əlləri ilə aradan qaldırıla bilər. Əziz izləyicilər, əgər sizdə bulanıq görmə, rəngləri tutqun görmə, gözünüzün qabağında qara nöqtələr varsa, bunları görmənizə ciddi anlamda maneçilik törədirsə, vaxtında həkimə müraciət edin. Çünki mirvari suyu ola bilər və bu körlüğə apara bilən bir xəstəlikdir.